Məsum Babacanov Adıbek. Birə buhalteriyanı 31-ci qrupunda oxuyuram. Dostlarım suyurə gəlisi təklif etdilər. Ləkin başqa yönavçıları təklif etdilər. Özümə soxama yakıraq buğanı üçün buhalteriyanı təllədim. Gəlib, bir iki dərs, sınav dərslərini öt görgəndən ki, yakqandan ki, buhalteriyanı başladım. 2 ay içində örgəngənlər sələm ayt adamı bolsaq, 2 ay nöldən balans etsə dərsi öttik Umarbek Damulla bilən. 3-cü ay azı 2 dərs qaldı. Bizə Fəxrəddin Damla da adres dəsturdu da işləşi örgəni bütmür. Damla kimi hiç kim bulmadı. Üçün isə Damlaların müamiləsi, yaxsı düşüntürüşləri, yaxsı dərs qızıqdırıb ötədilər. Dərslərimiz əməlsiz olur. Data kursa gəl adam okuşular üçün məsləhət belədədim ki, şu kurs davamında düşünməyərlərini Damladan sonra yəni, ən mühümün dərs qaldırmasıdır. Üçün isə bədə qısqa müddət içində köp nərsən örgənsi oladı. Bir dərs qaldırdın, Uzu kengilərin düşünməsi gəyən mümkün. Mən datanı bitirgəndən ki, şu özü buhalteriya bu iş iş tapıb, şu datada ingilis dilini davam etdirəcək mən, ali salacaq mən yəni. İngilis dili bana magistratura okuşa giriş üçün zərur. Dalsi hayatta, dalsi geç.